Notların səyahəti. Filarmoniya səhnəsində təqdim olunan rəngarəng və maraqlı konsert proqramı belə adlanır. Bosniya və Hersegovinadan musiqiçi Zeyd Şoto və Qazaxıstan sənətçisi Arslanbek Sultanbekov notların izləri ilə sənətsevərləri musiqi səyahətinə çıxardılar. Zəngin proqramla dinləyicilərin zövqünü oxşayan konsert müxtəlif mədəniyyətləri tanıtmaq, yaxınlaşdırmaq baxımından da böyük əhəmiyyətə malik oldu. Sanatın üst dili olan müzikle buluşturuyoruz. Türkiye, Azerbaycan, Kazakistan ve Bosna Hersek gibi farklı kültürleri temsil eden dört ayrı devletin birikimini Bakü'de bir araya getirdik. Zaten Azerbaycan bildiğiniz gibi müzik konusunda dünyada sayılı sanatkarlar yetiştiren ve müzik altyapısı olan bir ülke. Notların səyahəti adlı musiqili gecədə sənətçilər etnik və müasir alətlərdən ibarət orkestrla səhnəyə çıxdılar. Dombra ifaçısı Arslanbek Sultanbekov və virtuoz musiqiçi Zeyd Şoto huzur, qalbə ziyarət kimi müxtəlif ifalar səsləndirdilər. Onların səhnə təqdimatı musiqi sevərlərin böyük marağına səbəb oldu. Bosna Hersek'ten geliyorum ve Bakü'de ilk defa, yani bu bizim ilk gelişimiz. Bu nedenle çok memnunuz. Allah'a şükür ki fırsatımız oldu, geldik, ziyaret ettik. Gördüğümüz şehri, milleti çok sevdik, beğendik. Arslanbek Sultanbekov abimizle beraber hazırladık repertuarımız, inşallah insanlar beğenecek. Biz Kosova, Sarajevo, Kazakistan'a gittik, Köln'e gittik. Çok yerlerde geziyoruz, çok beraber konserte oluyor Sarajevo'dan Zeyd Şoto, o da ilahilerde söylüyorlar. Bizim amacımız bu birlik olsun, bizim amacımız bu Yunus Emre'nin biraz onun şiirlerini tanıtmak, yaymak. Musiqili gecədə iki sənətçinin ortaq ifasında müxtəlif mədəniyyətlərin ritm və melodiyaları səsləndi. Həmçinin Yunus Əmrənin dini musiqiləri Türk və Bosniya xalq mahnıları ifa olundu. Türkiyə, Azərbaycan, Qazaxıstan, Bosniya və Hersegovina nümayəndələrinin bir səhnəni bölüşməsi ortaq mədəni dəyərlərin təbliği baxımından yüksək qiymətləndirildi. Fəridə İsmailova, Kamran İsayev, Nərmin Əliyeva, Mədəniyyət Xəbərləri.